Salam değerli vətənlərim, Allah sizi var eləsin, Allah sizi bərxudar eləsin. Sosial şəbəkələrdə qeyd olunur ki, gözümə sataşır ki, Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Əli Kərimlinin keçmiş müavini, məclis üzvü Fuad Qəhrəmanlı ağır işgəncələr görüb, hətta bəzi məlumatlar sızır ki, yeriyə bilmir, danışa bilmir. Hətta bəzi məlumatlar sızır ki, Fuad Qəhrəmanlı öldürülüb, işgəncələr altında Əli bəyin əleyhinə izahat yazmadığı üçün, saxta qurama ittihamlara qol çəkmədiyi üçün öldürülüb. Nəysə, İlham Əliyev, yat qalx dua elə ki, Fuad Qəhrəmanlı öldürülməsin. Sən bilmirəm hansı qancığın, hansı haqçığın, hansı binamusun, fahişənin südünə misən? Sənin südümü neyniyərik ha? İlham Əliyev, sənin südümü neyniyərik? Başa düşdündə İlham Əliyev. Yat qalx dua elə ki, Fuad Qəhrəmanlı həyatda qalsın, onun başından bir türk əskik olmasın. İstər xarici ölkələr, sanksiyalar, istər də biz. Yat qalx dua elə ki, Fuad Qəhrəmanlı ölməsin. Əks halda sənin o Naruhi Alaverdiyandan əmdiyin südün içini neyin yərik də başa düşdüyündə nə demək istəyirəm İlham Əli? Sən o uğraş, sən anasının əmcəyini kəsən, sən atası anası bilinməyən alçaq, sənin dərdin erməni dərdi deyil. Bu türk qoşunları da sənin iradəndən kənardır onun gəlməyi. Türk qoşunlarının gəlməyi sənin iradən çərçivəsində olmayıbdı. Bu saat istirahətdəsən bilirəm 15 günlük Bəylər Əyyubovdan. Oğraş, binamus, şərəfsiz alçaq. O Fuad Qəhrəmanlının başından bir tükəçik olsa, o anan fahişə kim olubsa ondan əmdiyin südü burnundan tökərik sənin. Şərəfsiz alçaq oğul alçaq. Sağ olun, paylaşın. Paylaşın əlsən vətənəm. Bu oğraşların, binamusların bildiyi dildən danışmaq lazımdır. Paylaşın.